Ermənistanın dezinformasiya maşını fəaliyyətini davam etdirir. Bu fikirlər Azərbaycan Müdafiə Nazirliyinin məlumatında yer alıb. Bildirilib ki, Ermənistanın dövlət strukturlarına bağlı bəzi sosial media kanalları Laçın istiqamətində güya fevralın 28-ci səhər saatlarında baş vermiş hadisə ilə bağlı qeyri-peşəkar şəkildə montaj olunmuş dezinformasiya xarakterli video paylaşıblar. Videonun tədqiqi və aparılan qısa araşdırma nəticəsində müəyyən edilib ki, fərqli zamanda və fərqli coğrafi məkanda çəkilmiş video görüntülərin ötən günkü hadisə ilə heç bir əlaqəsi yoxdur.